Əziz dostlar, hər vaxtınız xeyir. Yaşamaq gözəldir, vaxtdır. Azərbaycanın ən rahat ailə sağlamlıq proqramı. Bugün bizim çox vacib bir mövzumuz var, çox dəyərli mütəxəssisimiz olacaq birazdan. Amma hamısından biraz sonra danışacağıq. Bütün tamaşaçılarımızı salamlayırıq, uğurlu gün arz edirik. Bugün danışacağımız elə bir mövzudur ki, adətən xanımlar, ümumiyyətlə bəylər də istifadə edir adətən. Bunun daha çox adını kosmetologiyada eşidiblər. Ancaq biz bugün onun tibbdə necə tətbiq olunmasından və hansı xəstəliklərin, hansı problemlərin aradan qaldırılmasında tətbiq olunduğundan danışacaq. Çox maraqlı mövzumuz var bugün. Kimlər diqqətli olsunlar? Nevroloji problem yaşayanlar, iflicdən əziyyət çəkənlər, uşaq serebral iflicindən əziyyət çəkən uşaqların valideynləri və bu ilə bağlı insanın belə deyək də, hərəkətlərinin dəyişilməsi, bunun çarəsi, əyriboyunluq, Əzələ sistemində bir sözdə yaşanan problemlər. Və bunların hamısı barədə sizə deyəcək. Təşəkkürlər, kontaktoma. Və mövzumuzun müzakirəsinin vaxtı gəlib çatır. Qonağımızı dəvət edəcəyik studiyaya. Ona çoxlu suallarınız var və sizin suallarınız olarsa da zənglərinizi gözləyirik. 585-35-15 bizim hər zaman kimi efrimizin telefonudur və tamamilə də pulsuzdur, ödənişsizdir. Buyur, bindən zəng vura bilərsiniz. Onamızı alqışlayaq. Həkim nevroloq Hüseyin Sultanov Azərbaycan Tibb Universitetini bitirib, Uşaq Nevroloji Xəstəxanasında internatura keçib. Rusiya Federasiyası Elmi Tədqiqat Nevrologiya İnstitutunda aspirantura təhsil alıb. Türkiyədə, İngiltərədə, Çexiyada, Rusiyada bir çox kurslarda iştirak edib. Mən elə bildim, həkim göstərəcəklər, məni göstərdilər. Həkimimizi alqışlayaq bir daha. Xoş gəlmişsiniz. Xoş gəldiniz, dostlar. Hüseyin Sultanov, bugün suallarımızı cavablandıracaq. Amma interaktivimizdə bir sualımız var. Əgər bir ana övlad dünyaya gətirməyə hazırlaşırsa, bir qadın ana olmağa hazırlaşırsa, daha doğrusu, onda qanazlığın olması, sizcə qanazlığı uşaqda serebral iflic problemi yaradarmı? Sizcə. Əgər ana olmağa hazırlaşan qadında qanazlığın olması varsa, bu serebral iflicinə nəticələnə bilərmi uşaqda? Bunu soruşuruq sizdən. 81-84-də bunun cavabını yazıb yollaya bilərsiniz. Bizim klinizin bütün bu faizlərin nəticələrinə baxacaq verilişin sonunda, amma eyni zamanda da həkimimiz bunu aydınlıq gətirəcək. Və biz bugün nədən danışırıq? Adətən kosmetologiyada tez-tez adını eşitdiyimiz botoksdan danışacaq. Botoksın tibbdə tətbiqindən danışacaq və hansı problemlərin aradan qaldırılmasında onun köməyinə müraciət eləyir doktorlar. Əslində, bu işi demək olar ki, Azərbaycanda yeganə olaraq görən insan Hüseyin doktordur. Nevroloq və botoks. Botoks əslində botulotoksin, bax belə deyək. Botoks dərmanın adıdır, amma botulotoksin onun tərkibidir. Bəli. Əsasən, nevrologiyada istifadə olunmağa başlayıb ilk dəfə. Yəni, ümumiyyətlə, bu nevroloji bir dərmandır, preparatdır. Tək nevroloji yox, onun oftalmoloqlarda istifadə edilir, çəp gözlükdə. Və nevrologiyada bir sıra xəstəliklər var ki, bura minlərlə xəstə aiddir ki, onlar botoks terapiya olmadan, yəni botulina terapiya olmadan, belə deyək, bərpa olunmurlar. Bunun yeganə müalicə üsulu odur və dünyada artıq 30 ildən artıqdır tətbiq olunur, yəni geniş miqyasda və ildən ilə bu botulinoterapiyanın göstərişləri və bu müalicə üsulu ilə sağalan xəstələrin sayı çoxalıbdır. Doktor, kosmetologiyada istifadə olunanla eynidirmi, yoxsa fərqli prosedurdur və fərqli detaydır? Bilirsiniz, preparat da eynidir, mexanizm də eynidir. Yəni, bizim düşüncəmiz botoks deyiləndə, ağlımıza bu gəlir ki, iynə ilə hansısa bir hissəyə dolgu vurulması. Belə deyək, dolgudan söhbət getmir. İlk dəfə necə kosmetologiyada istifadə eləməyə başlayıb botoksı? Çəp gözlükdə və blefaraspazm deyilən bir xəstəlik var. İnsanlar gözlərini belə eləyir. Aça bilmirlər. Bu tik deyil, bu artıq spazmdır və insanlar gözünü aça bilmirlər. Demək olar ki, görə-görə insanlar kör olurlar. Yəni, gözünü açıb deyil, yerimlər olur. Sadəcə olaraq aça bilmirlər gözlərini. Bəli, aça bilmirlər. Açanda da ışıq təsir edir, bir də yumurlar. Bax, orada istifadə olunanda gözlər tamamilə açılır və bir neçə ay, yəni 6 aya qədər bu formada qala bilir. Ondan sonra görürlər ki, qırışları aradan qaldırır. Bu, yan təsir kimi. Göz ətrafı qırışlar aradır. Və başlayıblar qırışların açılması üçün, yəni üzün yuxarı yarısında olan, göz ətrafı alında olan qırışları aradan qaldırmaq üçün başlayıb tətbiq etməyə. Amma əslində, birinci dəfə onun üçün deyil, blefaraspazm üçün, yəni xəstəlik üçün. Sonra digər əzələ problemlərində, belə deyək, əzələnin tonusu yüksələn, yəni yığılanda, olan xəstəliklərdə istifadə olunur. Bütün əzələlərə aiddir, bəli. Burada müxtəlif xəstəliklər ola bilər. Yəni,
beyin problemləridir. Beyindən qaynaqlanır bu xəstəliklər. Amma biz preparatı bir vasitə əzələyə yeridirik. Əzələnin tonusunu aşağı salırıq. Və bu çox əvəz olunmaz. Fövqəladə nəticələr verən bir müalicə üsuludur. Bilirsinizmi? Bax hesab edin ki, mənim bir xanım pasientim vardı Ağcabədidən. Yəni nə üçün danışıram bu nümunəni? Adını çəkməyəcəm. Bu adam mənə dedi ki, oğlum, mən 7 ildir evdən bayıra çıxmıram. Niyə? Bu insanın üzündə hemifasial spazm vardı. Hemifasial spazmı mən sizə göstərim. Bunu deməklə, inanın mənə, bunu şəkilin göstərməklə də alınmır. Biz çalışmışıq bir video material eləşək ki, görəsiniz necə olur. Bax, təqribən belə eləyir insanımızı. Bax, belə bir forma alır. Onun başqa müalicə üsulu yoxdur. Düzdür, ora müxtəlif, belə deyək də, əlaçılıqdan dərmanlar təyin olunur ki, müəyyən mənada insanın özünü hiss eləməyini yapmaq. Yəni, özür istəyəm, ətraflı deyərik bu hamısı haqqında. Keçək qısa reklam fasiləsinə. Beləm, biz botoksun tibdə tədbiqindən danışırıq və hansı xəstəliklərin müalicəsində onun köməyindən istifadə edilmək olar. Hətta doktor vurguladı ki, ilk dəfə kosmetologiyada deyil də, elə tibdə istifadə olunmağa başlayıb və çəp gözlüyü aradan qaldırmaq üçün. Bu neyəsə insanlar tam fərqli düşünürlər. Botoksun adını eşidən kimin hər kəs müraciət... Qırışların açılmasını düşünür. Qızlar, qadınlar daha çox müraciət edirlər bizə. Təbii ki, biz onu... Bəli. Ki, doktor məni gözümə vurun və bəzən... Migren xəstələrini və yaxud da əlində spastika olan xəstələri, ayaqlarında əyriliyi olan, əyri boyunluq olan xəstələri biz izah edirik ki, bax gəlin, belə bir müalicə üsulu var, yox deyirlər, biz qorxuruq. Əslində, burada qorxuda heç bir problem yoxdur. Hamilə qadınlardan başqa hər kəsə vura bilirik biz bunu. Heç bir ziyan da yoxdur. İndi ortada bir məsələ var. Qadınları biz özləri müraciət edirlər. Başlayırsınız. Doktor, indi ortada bir məsələ var. Bu qədər burada xəstəliklərdən yazmışsınız. Bəli, lütfən göstərək zəhmət olmasa. Bən ibarət siyahı var burada. Və biz eyni zamanda bir tərəfdə də botoks deyilən bir şeyin adını çəkirik. İndi ilk dəfə izləyənlər, hal-hazırda bizə qoşulanlar eşidirlər və siz qeyd edirsiniz ki, bu kosmetik problemlərin düzəlməsi üçün deyil, əslində ciddi tibbi problemlərin həll olunması üçün bir vasitədir. Yaxşı, indi birazdan bunları ətraflı deyək ki, bu botoksla sizin dediyiniz müalicə müvəqqəti olurmu, sonra yenə təkrarlanmalı olurmu, yoxsa bir dəfəli həldir, kimə olar, kimə olmaz, nə vaxtdan olar prosedur, necə yedir, ətraflı deyək bunlar hamısını. Və əslində hasadladığımız xəstəliklər də kifayət qədər ciddi xəstəliklərdir və bunun həlli ilə bağlı insanlar dünyanın o ucuna da getməyə hazırdırlar. Bu arada canlı efirimizin nömrəsi 02-585-3515 əgər zəng eləmək istəyirsinizsə, buyura bilərsiniz. Canlı efirdəyik və sizi də eşidə bilirik. Bu siyahını görürük biz. Bəli, uşaq serebral etici. Bu siyahının əlamətlərini deyək. Gəlin qısa ekskursu eləyək bu siyahada olan xəstələr haqqında. Sonra ətraflı hər biri haqqında da analıq danışarıq. Uşaq serebral iflici, yəni bu, o ailədə ki, belə bir uşaq var, o ailə çox ümitsüzdür əslində. Və illərlə bərpa terapiya aparırlar, o uşaqları müalicəyə aparırlar və ailəsində elə olan uşaqlar həmişə dünyada fərqli bir klinikalar, fərqli bir yerlər aparırlar. Amma onu deyin ki... Əzab əziyyətdə bir problemdir. Bəli, burada botoks terapiya, botulino terapiya olmadan hər hansı bir bərpa aparmağın mənası yoxdur. Çünki əgər botoks terapiya aparılırsa, yəni bu dünyada artıq bu müalicə protokollarına daxil olubdur bu terapiya üsulu. Adi bərpa terapiyasından 10 dəfə daha yaxşı effekt olur. Uşaq serebral iflici. Demək olar ki, ilkin yaşlarda bu uşaqları tapanda, yəni bu uşaq serebral iflici müxtəlif formalar var, bu haqda danışacaq. Ən çox rast gəlinən forması ki, biz onların üzərində işləyirik, bu Little sindromudur. Aşağı paraparez, bax, gördüyümüz uşaq. Monitorda olan. İndi biz onlar haqqında ətraflı danışacaq, o uşaqların ayaqları belə əyri olur. Yəni, əzələ spastikası harada vardırsa, əzələ tonusunun yüksək olması. Botoks terapiya orada işləyir. Yəni, orada biz tətbiq edirik. Demək olar ki, bütün əzələ spastikası olan xəstəliklərdən söhbət gedir. Yəni, bu fərqi yoxdur, xəstəliyin adı nədir, mənbəyi nədir. Mən bir neçələrini burada saymışam. Bu uşaq serebral iflicidir. Bu əllərdə də ola bilər, bu spastika ayaqlarda da ola bilər. Yəni, yığılması deyək. Bəli. Biz burada, biz sizin sualınıza cavab olaraq bunu bir dəfə mi eləyirik, davamlı mı eləyirik? Bəzi, o xəstəlikdən asılıdır. Bəzi xəstəliklərdə bir dəfə eləmək olur, bəzi xəstəliklərdə 6 aydan bir neçə dəfə eləyirik. Amma biz təsəvvür edin ki, biz o iğnəni ora vuranda o əzələlərə, xüsusi nöqtələr var. O əzələ tonusu aşağı düşür və sonra uşaqların ətraflarını işlətməyə mümkün olur.
Mən sizdən bir şey soruşum. Bu proses belə çox maraqlı səslənir, amma bunun detallarını öyrənmək istəyirəm sizdən. Deyək ki, kimdəsə əli yığılır, nə bilim, açılmır da, uşaq olsun, böyük olsun. Bax, burada biz qeyd eləmişik, İsun sonrası spastika. Təsələn, İsundan sonra əli belə qalır. Məsəl üçün. Yəni, bax, uşaqlarda, uşaq serebral iticində bir müdaxilə elədiniz və əli açıldı. Beləm deyə yoxsa ondan sonra da proses getməlidir. Ümumiyyətlə, bax, bu necə olur? Bax, biz onu... O inyeksiyaları edirik və o tonusu aşağı salırıq. O, uşaq ayağını hərəkət etmək mümkün deyil demək olar ki. Ayaqlar bir-birinə dolaşır və spastikası var. Biz bu ayağı açandan sonra, təbii ki, bu ayaq zəifləmiş də axı. Neçə ildir ayaq işləmir. Və sonra onu gimnastika, bərpa, fizioterapiya, o prosesi davam elətdiririk. Amma artıq mümkündür. Açmaq üçün bəli, artıq bu uşaq mümkündür. İndi biz növbəti slaytlərdə mən göstərəcəm onu. Anı müxtəlif köməkçi üsullardan da istifadə edib, o İnyeksiyalar arası dövrdə o uşağın ayağını inkişaf elətdiririk. Və sonra bu uşağın əli ayağı işləməyə başlayır. Yəni artıq və bu illərlə təsəvvür edin ki, siz bir əlinizi bağlasanız və 1-2 ay, 3 ay istifadə eləməsə əliniz atrofiya olacaq, zəifləyəcək və istifadə edə bilməyəcəksiniz. Və uşaqda da eyni şey olur. Spastika hesabına əl yığılır deyə, ayaq yığılır deyə istifadə olunmur. Sonra botoks terapiyadan sonra ayaq açılandan sonra o ayağı biz işlədirik artıq. Bizim komandamız var onun üçün. Xüsusi masaj, xüsusi fizioterapiya, xüsusi kineziterapiya, hərəkət və artıq ayaq öz funksiyasını bərpa eləyir. Bax, bu problemdə, uşaq serebral efecində bu Azərbaycanda ilk dəfədir bu proses aparılır? Baxın, ilk inyeksiyanı mən 15 il bundan əvvəl etmişəm Azərbaycanda. Uşaqlarda? Bəli. Yəni, biz... O vaxt başlamışdıq bunu etməyə. Sadəcə olaraq bu işin müəyyən bir texniki çətinlikləri var. Bu preparat xüsusi nümayəndəlik olmalıdır. Onu xüsusi refrigeratorlarda Azərbaycana gətirməlidirlər. Və ondan da əlavə, bu hər əzələnin dozası hesablanmalıdır, onu düzgün hesablanmalıdır. Bunun üçün biz bir neçə dəfə kurslarda olmuşuq. Yəni, bu sadəcə olaraq bu əzələ yığılıbdır və bu əzələ iynə vurun, bu açılacaq deyə deyil. Yəni, bunu öyrəmək istəyirəm sizdən. Kimsə uşağını aparsın bir kosmetik salona, bir kosmetik... Yox, o mümkün deyil. Desin ki, o botoksan efirdə deyirdilər, bir dənə bu uşağı vurun, görüm nə olur. Mən bu yaxında rast gəlmişəm, bir kosmetolog xanım bizim bir pasiyentimizə deyibdir ki, migren xəstəsi olan pasiyentimizə, migrenə bilirsiniz, fövqəladə nəticələr verir botoks. Deyibdir ki, gəl, mən sənə vurum. Mən soruşuram, necə vurub? Yəni, bu sahədə sertifikatlaşdırmış mütəxəssis mənəm yalnız Azərbaycanda. Və soruşuram, deyir ki, heç də dedi ki, havaşın hansı tərəfi ağrıyır? Hə, mən dedim, bu tərəfim ağrıyır. Deyib, buralara 2-3 dənə iynə vurdu. Belə deyil, bu çox mürəkkəb bir prosedurdur. Biz indi hal-hazırda tələbələri onu öyrədirik və dəfələrlə imtahan edəndən sonra da yenə onlar belə deyək, çətinlikləri olur. Bu sahə üzrə Azərbaycanda yeganə sertifikatlaşdırılmış mütəxəssisiniz. Bəli. Hüseyn Sultanov. Bəli. İnandırım sizi, birincisi o çox risklidir. Çox risklidir, inandırım sizi. Yəni, hər bir əzələnin özünün dozası var. Düzgün hesablayanmayanda effekt olmur və yaxud da yan effektlər olur və yaxud əzələ həddindən artıq çox zəifləyir. İnanın, mənə çox risklidir. Bir zəngimiz Amma var. Amma bu mütəxəssis əlində heç bir riski yoxdur. Yəni, inanın mənə, düzgün vurulanda risk sıfırdır. Doktor. Amma düzgün hesablanmamaq variantı var. Yəni, bunu demək boynumuzun borcudur ki, özünüzü kimə gəldi etibar eləməyin. Bu, önəmlidir. Yox, əslində, yəni, bütün bu söhbətimizin məğzi budur. Bəli. Və önəmlisi odur ki, əslində, efirdən öncə, belə deyək, kollektivimiz arasında da belə bir müzakirə oldu. Əslində, elə botoksın özü ilə kosmetoloji tərəfdən də yanaşsaq, onun da öz iş biləni olmalıdır, əziz xanımlar. Bu da diqqətiniz olsun. Onu işini bilən həkimlər icra eləməlidir. Kim gəldi, yox. Bunu yadınızda saxlayın. Efirdə izləyicimiz telefon xəttində olmalıdır. Eşidək, alo. Sərdar bəy. Bəli, salam əleyküm. Hər vaxtınız xeyir olsun. Xanım, bir işlə əlaqədar zəng eləmişəm. Doktor Hüseyn doktoru da salamlayıram orada. Buyurun. Təşəkkür edirəm. Mən də sizə. Mənim bir sualım vardı. Bizim bir yaxın qohumum nəvəsi. Onun anadan gəlmə serebral ifliti var. Yəni sağ tərəfində, sağ ayağında və sağ əlində. Sağ ələ demək olar ki, açılmır. Yumulu vəziyyətdədir. Ayağını da biraz çəkir. Elə ki, ayağını çəkir, ayağını işlədə bilmir. O, bu haqda mən sizə məlumat almaq deyəm. Hörmətli doktorumuzda bir məsləhət verərdim. Nə kimi köməyi deyə bilər. Buyurun, doktor. Biz bu haqda əslində bugün ətraflı danışacağıq. Təşəkkür edirəm sualınız üçün. Uşaq serebral iflicinin müxtəlif formaları var. Aşağı ətrafların paraparezi və yaxud da hemiplicik forma, yaxud bir tərəf belə əyilir. Olan forma tetraplejik forma, yəni həm əllər, həm aşağı ətraflar. Müəllimin dediyi odur mu? Bəli, müəllimin dediyi hemiplejik formadır, yarısıdır. Bir də ayaqlar da dedi, səhv eləmirəm. Bir ayaq, bir əl.
Ayağını çəkir, dedi bir əlidir. Bəli. Bu hemiplejik formadır. Və yaxud da iki tərəfli hemiplejik ola bilər. Yəni tetraplejik, dördü də ola bilər ətraflarının. Və yaxud da aşağı ətraflar yalnız ola bilər. Və yaxud da nadir hallarda bir əli olur. Bax, belə formalar var serebral iflicin. Düzdür, serebral iflicin müxtəlif form. Bax, burada mən sizə göstərim. Əgər o formalara. Şəkil buyurun. Burada pis görsənir. Biz onu tam görə bilmirik, təəssüf. Bir də məntiqdən burada görürük, qolu. Bu bir əli, bir qolu. Bu hemiplejik formadır. Bax, deyək ki, bir yanı, bir hissəsi. Bu pasiyent haqqında danışırdı. Bu hemiplejiyə, bu diplejiyə, yəni aşağı ətraflardır yalnız. Bax, burada da gördüyünüz tetraplejiyə ən ağır formasıdır ki, bəli, bütün ətraflar. Burada belə olan uşaqların intellekti də inkişafdan geri qalır. Yəni, kognitiv funksiyalarda aşağı olur. Doktor, bu olan formalar bərpa olunur. Bəzən, mən bura bəzi slaytlar yerləşdirmişəm. Bu uşaqlar məktəbə gedir, universitetə gedir. Yəni, bu uşaqları bərpa edib, yəni, sosial həyata tam qaytarmaq mümkündür. Amma söhbət uşaq serebral iflicindən gedirsə, burada mümkün qədər tez başlamaq lazımdır. Baxın, uşaq serebral iflicindən... Yaşını soruşduq mu biz? Yaşını orada biz soruşmadıq, amma mən indi yaş haqqında ətraflı danışacağım. Yəni, deyəcəm ki, artıq 13-15 yaşından sonra uşaq serebral iflicində biz demək olar ki, botoks terapiyadan istifadə eləmirik. Çox nadir hallarda. Bəz əgər o uşaq doğrudan da saxlanılmış, belə deyək də, yəni kontrakturalar yoxdursa, əl qurumuyubsa, ilk əvvəl spastika olur, tutalım, əl tonus yuxarı olur və istədiyimiz zaman biz onu güclə də olsa aça bilirik. Yəni, mümkün. Amma bir müddətdən sonra artıq o əzələ quruyur, o vətər quruyur və o vətəri kəsirlər əl açılsın deyə. Və yaxud da axil vətərini ən çox əməliyyat edir, kəsirlər və böyülsün. Və bizə Bakıya bəzi mütəxəssislər gəlir xaricdən, Rusiyadan. O böyük uşaqlarda o əməliyyatları icra edirlər, çox bahalı və çox çətin əməliyyatlarda və çox 20% hallarda kömək eləmək mümkün olur, bəli. Amma burada, baxın, uşaq serebral iflicində, bəli, indi görsəniz, görsünüz bütün bədəni əhatə eləyib. Uşaq serebral iflicinin ilk əlamətlərini biz artıq hətta yeriməmiş dövrdə görə bilirik. Yəni, uşaq serebral iflici diaqnozunu biz yaş yarımından sonra qoya bilirik, 2 yaşında. Təqiqəmən o diaqnozu qoya bilirik, hüquqi nöqtəyə nəzərdən. Yəni, bu, amma onun formalaşmağını biz artıq öncədən bilə bilirik. O uşaqların, belə deyək, 6 aylığından... Hətta 2 aylığından reflekslərinin yubanmağı, ekrisay formalaşmağı. Biz növbəti slaydımızı versəydilər. Doktor, yəni onu deyirik ki, ekran qarşısında eləşən bir tamaşaçının evdə 30 yaşında bir övladı varsa, bu haradasa onun içində yaramayacaq, elə mi deyirik? Bəli, 30 yaşında insan üçün bu çət. Əgər söhbət uşaq serebral iflicindən gedir, əgər 30 yaşında insanda insult sonrası olubsa, əyri boyunluqda, başqa xəstəliklərdirsə, orada yarayacaq. Baxın, burada görürsünüz, bir neçə mən refleksi qoymuşam. Biz bəzən pediatrları xahiş edirik ki, bu refleksləri özləri də yoxlasınlar, nevropatologa gəlmədən belə. Yəni, tutalım, bax, görürsünüz, bu ən çox rast gəlinən refleksdir. Bu refleks, grasp refleks, yəni tutma refleksi. Bazı uşaqlar əlinə verilən hər bir şeyi tuturlar. O 3 aylığında bu refleks itir. Sonra yerimə refleksi 2 ayına qədər olmalıdır. Yəni, yeni doğulmuş uşağı, 40-lı uşağı siz əllərini tutub, ayaqlarını yerə toxundurduqda o uşaq addım refleksi verəcək. Bu 3 aylığında, 4 aylığında, 5-6 aylığında bu refleks olmamalıdır. Bu refleks vardırsa, bu demək ki, bu uşağın inkişafı ləngiyir. Yəni, bəzən valideynlər sevinirlər, deyirlər, 6 aylıqdır uşaq, uşağı tuturam, uşaq yeriyir, bu artıq yanlışdır. Yəni, burada bir problem var, burada nevroloji defekt var. 6 aylıqdırsa, uşaq yeriyirsə... Yerimirsə yox, addım refleksi vardırsa. Yəni, 2 ayına qədər, doğulandan 2 ayına qədər, o addım refleksi olur. 2 ayından 9 ayına kimi o refleks itir, olmur. Qanunla. Bəli. 9 ayından sonra bir də başlayır formalaşmağa. Bax, o 2 ayından 9 ayına kimi o refleks olmamalıdır. Vardırsa, bu problemdir. Və ona oxşar qalant refleksi biz deyirik buna. Baxın, crawl refleksi, qalant refleksi. Uşaq uzananda ayaqlarını arxaya yığır. Etməlidir mi, etməli deyilmi? Bu 2 ayından sonra bu refleks itməlidir. Əgər 2 aydan 9 aya qədər varsa, deməli problemdir. 2 aydan sonra ümumiyyətlə olmamalıdır daha. Ümumiyyətlə olmamalıdır. Bəli, ümumiyyətlə olmamalıdır və bu refleks olursa, bu o deməkdir ki, aşağı ətraflarda tonus yüksəkdir. Sonra biraz daha böyük uşaqlarda, geriməyə başlayan uşaqlarda, görürsən, uşaqlar pəncəsi üstə yeriyirlər. Bəli, ayaqlarının ucunda sanki. Çox uşaq bunlar. Bu söhbət uşaq serebral iflicini formalaşma ehtimalı olan uşaqlardan gedir. Əgər pəncəsi üstə yeriyirsə, bu hökmən nevroloji bir baxışdan keçirilməlidir. Əzvalidinlər, diqqət. Yəni, ayağını normal basmalıdır. Bəzən vərdiş olur uşaqlarda və yaxud da bəzən xadunok deyirik belə, təkərli uşaqlar otururlar. Bəzən onu istifadə edən uşaqlarda çox rast gəlinir. Doktor. Tonusdan deyil də
vərdiş olur. Amma onu hər halda nevropatolog qiymətləndirməlidir və əgər o refleks varsa tonus yuxarıdır. Piramid sindrom biz ona deyirik. Demək ki, uşaq serebral iflici formalaşa bilər bu uşaqda. Doktor, danışacağıq. Hamısından danışacağıq. Bir balaca səbir. İzləyicilərimiz də bizə suallar yağdırırlar, zənglər gəlir. Hamısı haqqında deyəcəyik. Bir balaca səbir. Bu indiyə qədər Azərbaycanda hansısa efirdə danışılmamışdı mən bildiyimə görə. Hansısa uşaqda əgər serebral iflic problemi varsa ya da böyüyüdə hansısa oynağında, əzələsində, nahiyəsində yığılma, dartılma, boynun əyilməsi bu problemlər varsa, bunların botoks üsulu ilə aradan qaldırılmasına söhbət gedir və problemin bir dəfəli çarəsindən söhbət gedir. Uşaqlarda serebral iflic probleminin 13-14 yaşa qədər bu üsulla aradan qaldırılmasına danışırsa eləmi? 13-14 yaşa qədər. Ondan sonra o qədər də effekt verməyəcək eləmi? Ondan sonra artıq əzələlərdə artıq kontraktor olub. Elə uşaqlar yəni, artıq hərəkət göstərməyə olmayacaq. Və sizin sadaladığınız əlamətləri valideynlər övladlarında görərlərsə, xüsusilə diqqətli olsunlar. Bu çox ciddi sizə siqnaldır. Əgər uşaq 2 aydan sonra bəzilərini 9 aya qədər, bəzilərini ümumiyyətlə bu hərəkətləri eləyərsə, sizə göstərərsə, deməli uşağınızda serebral iflic probleminin haradasa bir uzu görünür. Ehtimalı var. Hüseyin Sultan Vamsın deyəcək, Milan Hospitalının təşrif buyurub studiyamızın ətraflı danışacağı bu barədə. Qısa reklamlardan sonra mı? Botoksdan danışırıq. Xüsusən də serebral iflicdə, uşaq serebral iflicində DCP kimi də tanıyır analarımız. Bax, bu problemdə botoksın nə kimi rolu var və doktor burada yaşın çox önəmli olduğunu vurulur. 13-15 yaşa qədər daha yaxşı nəticə əldə etmək olur. Xüsusən də əgər yığılıbsa ətraflar, hərəkət etdirmək çətindirsə, biz bilirik ki, o xəstəliyin reabilitasiyası illərlə sürür və müsbət nəticə əldə etmək olmur. Ancaq botoksla daha tez bir zamanda yaxşı nəticələr əldə etmək mümkündür. Bundan sonra da reabilitasiya davam etdirilir və artıq haradasa hərəkət qaytarılır ətraflara. Doktor, bunun üzərində danışmaq istəyirdiniz, səhv eləmirəmsə, bayaq göstərdiniz. Bəli, burada maraqlı bir şəkildir. Görürsünüz, bu uşaq serebral iflici artıq formalaşmışdır, amma görürsünüz, pəncələri üstə durubdur uşaq. Bəli, ayağını tam yerə qoyur. Yeni yeriyən uşaqlara biz uşaq serebral iflici qoymasaq da diaqnozu, təzə başlayan uşaqlar, yəni 10 aylığında, 11 aylığında, 1 yaşında, uşaqlar başlayıb pəncəsi üstə yeriməyə. Bu bəzən vərdiş ola bilər, amma əksər hallarda bu piramid sindromdur. Yəni artıq uşaq serebral iflicinə yaxın bir vəziyyətdir ki, biz o diaqnozu qoymayacağıq ona hüquqi cəhətdən. 2 yaşını gözləyəcəyik. Amma indidən artıq onu nəzarətdə saxlamaq olar. Yəni indidən o tonusu aşağı salmaq olar və 2 yaşı tamam olanda artıq ona botulina terapiya, botoks terapiya, o iynələri lazım olan iynələri vurmaq olar. Yəni mən buradan vurğulamaq istəyirəm. Uşaqları gözləməsinlər ki, bu diaqnoz formalaşsın. Bəzən biz elə eləyə bilirik ki, o diaqnoz artıq formalaşmır. Yəni biz 1 yaşında biləndə yerində həll eləyirsiniz. Yerində həll eləyə bilirik. Həmişə yox, amma olur. Bu yaxınlarda mənə bir valideyn yaxınlaşdı, dedi ki, uşaq serebral iflici diaqnozu qoyublar uşağına bərpa mərkəzində. Amma biz onu 1 yaşından 6 aylığında müalicə eləyirik. Amma 2 yaşında form çatanda ki, o diaqnozu qoymaq lazımdır. O diaqnozu qoyublar, amma faktiki olaraq yoxdur uşaq serebral iflici artıq. Uşaq yeriyir. Bilirsinizmi? Yəni və valideyn ilk öncə çox narazı idi ki, bəs mənim uşağım hələ də yerimir, hələ də yerimir, ay doktor, uşaq yaş yarım oldu, yerimir. Nəhayət ki, 2 yaş olanda başladı yeriməyə. Amma ki, bilmirdi valideyn ki, başqa variantlar necə mümkündür. Yəni, bu uşaq axırda nə olacaqdı, bilirsinizmi? Biz xəstəliyi başlanğıcında müalicə edəndə onun nəyə epilepsiya dediyimiz kimi, bilirsinizmi? 1-2 dənə su durğu olanda, qıcolma tutması olanda valideynlər rahatlaşırlar, amma bilmirlər ki, bu davamında nə ola bilər? Davamında bunun sonrası nə ola bilər? Bax, uşaq serebral iflicində də belədir. Əgər bunun 6 aylığından, 1 yaşından müalicə başlayırsa, artıq 2 yaşında uşaq yeriməyə başlayır. Demək olar ki, o diaqnozu qoymamaq olur. Baxırsan, uşaq kompensasiya olunmuş səviyyədədir. Artıq yeriyir, tutsa da, yəni və bax, belə işləmək lazımdır. Qoymaq lazım deyil ki, uşaq belə vəziyyətə düşsün. Olarmı? Mən məsələn, kənardan bu məsələni sizdən eşidirəm, siz bunun haqqında danışırsınız ya da mənim kimi çoxlu insan televizorun qarşısında bu problem barədə eşidir. Və Azərbaycanda ilk və tək bu sahə üzrə sertifikatlaşdırılmış mütəxəssisdən eşidir bunu. Yəni, bu o deməkdir ki, bu barədə indiyə qədər eşitməyib demək olar çox insan. Bəli. Və məsələn, mən baxıram, o uşaqda bu problem var, kənardan görünür. Siz o uşaqda bu terapiyanı necə aparırsınız? Hansısa bir nöqtələr var, ora mı vurursunuz, yoxsa onurğa beynindən vurursunuz, beynindən nə edirsiniz? Yox, birinci biz uşağa baxırıq, uşağı qiymətləndiririk. Onun tam əzələ gücünü yoxlayırıq, onlar hamısı qeyd olunur. Yəni, və sonra mən valideynlərdən bir gün vaxt alıram. Mən bəzən 3 uşaq, 5 uşaq bir gündə müraciət edir. Biz elə gələn uşağı yerə yıxıb onu iynələmirik.
Mən otururam onu bəzən bir uşağın üstündə 2 saat, 3 saat düşünürəm. Yəni əzələ qiymətləndirirəm, onu hesablayıram. Bilirsinizmi, bunun hesablanması çox çətindir. Çünki bir ayağa bəzən 20 nöqtədən iynə vurulur əzəliyə. Müxtəlif əzələlərə. Düzdürmü? Onların düzgün hesablanması çox çətindir. Hesablandıqdan sonra o əzələləri düzgün tapıb o iynəni ora yetirmək çox çətindir. Yəni bunların hamısı öncədən hazırlanır. Əgər yox, biz onu ultrasəs müayinənin köməyinə gəlir. Yəni ultrasəs altında biz onu edirik bəzən. Yəni tapa bilmirik lazım olan əzələni. Çox dərində yerləşib. O əzələni tapmaq üçün biz o ultrasəslə o əzələni tapırıq. Yəni və iynəni o əzəliyə yerdirik. Bəzən əzələ çox balaca ola bilər. İynəni hərəkətə gətirən bütün əzələləri orada tapırsınız və hansında tutulma varsa ona müdaxilə edirsiniz. Bəli, bəli. Lazım olan əzələyə müdaxilə edirik. Gətir oynağını, iynə vurun, bu ilə olmaz. Hər ətraf, hər kiçik hərəkətin, bax görürsünüz barmaqların belə yığılmağı, belə yığılmağı, belə yığılmağı əlin. Bunların hamısını fərqli əzələlər və əzələ qrupları eləyir. Onların bir-birinə nisbətini düzgün hesablamaq lazımdır. Nəticəni müsbət almaq üçün sadəcə olaraq iynə hara gəldi, iynə vurmaqla olmur bu. Əks təsir olarmı? Əks təsir olmur, amma biz lazım olan effekti almırıq. Nəzərə alsaq ki, bu müalicə üsulu bahalı bir müalicə üsuludur. Yəni, preparat çox bahalıdır. Yəni, biz onu hər, belə deyək, hər millilitrini düzgün dəyərləndirməliyik. Bəli. Və nəticədə sonra bərpa terapiyası gedir. Bu şəkilləri mən xüsusi olaraq yerləşdirmişəm. Görürsünüz, bu uşaq serebral iflicə olan 4 yaşında uşaqdır. Köməkçi vasitələr artıq başlıq verməyə. Bu uşaq 4 ay əvvəl bu uşaq yerə ayaq üstə qalxa bilməyən bir uşaqdır. Yəni, və yaxud da bu növbəti slaydə zəhmət olmasın. Serebral iflicdən əziyyət çəkən valideynlər çox yaxşı bilir o uşaqların vəziyyəti necə olur. Məncə bilirsinizmi, bəzən uşaqları özünə qulluq eləmək səviyyəsinə gətirib çatdırmaq artıq böyük bir işdir. Tutan hesab edin ki, bu uşağın bacıları, qardaşları və yaxud anası ömrünün axırına qədər bu uşağa kimsə qulluq etməlidir. Bəli. Yəni bu uşaq yüksək. Kiməsə möhtac formada. Amma biz onu özünə qulluq etmə səviyyəsinə gətirib çıxara bilərik. Bəli. Tualet mədəniyyəti öyrədə bilərik. Bəli. Ayaq üstə durmaq, özünə çay süzmək və yaxud da intellekti saxlanmış uşaqlarda bu daha çətin olur. Yəni doktor, inanın mən düşünürlər, özləri əziyyət çəkirlər. Yəni cəmiyyətə yapışmaq. Bəli, özləri sıxılmış hiss edirlər bu uşaqlar. Saysız sayda ailələr tanıyıram ki, bax serebral iflicdən övladı əziyyət çəkir. Sizin dediyiniz kimi ömrü boyu məhkumdur ona qulluq eləməyə. Çünki heç bir ehtiyacını qarşılaya bilmir. Bax, İki serebral iflicə olan uşaq, biri belə məktəbə gedir, qutarır, cəmiyyətin normal bir üzvünə çevrilir, digəri isə yataqda qalır və qardaşlarının, bacılarının ömrünün axırına qədər yük olur. Doktor, çox valideyn hal-hazırda bu sualı vermək üçün inanıram ki, zəng vurur və düşünür ki, bu sualın cavabını tapsın. Təxmini olaraq, bir serebral iflic problemi yaşayan uşaq, əgər siz ona botoks terapiya elədiniz, ondan sonra fizioterapiya da başladı və davam elədi, təxminən hansısa bir ətrafı yığılan uşaq neçə aydan sonra ya da neçə ildən sonra sağlam addımlayacaq? Murad bəy, bu sualın cavabı çox insan bir mənalı maraqlı cavabı yoxdur. Adətən uşaq serebral iflici ən az 2 il. Ən az 2 il? Bəli. Bu dərəcədə ciddi üstünə oynanılmalı işdir. Təbii ki, elə bilirsinizmi? Onsuz da bu uşaqlar illərlə, yəni heç bir valideyn təbii ki uşağını diqqətsiz qoymur. Onsuz da bərpa mərkəzlərinə aparırlar, onsuz da masajlarını elətdirirlər, onsuz da fizioterapiya olunur. Onsuz da bu uşaqlara nələrsə olunur. Nəticə cüzi olur, irəliləyiş çox az olur. Yəni onsuz da bu iş aparılır. Amma uşaq serebral iflicinin bir-birindən fərqləri çox böyükdür. Yəni bilirsinizmi, elə uşaq var ona 2 il terapiya lazımdır, eləsi var ona 5 il terapiya lazımdır. Aydın, bir zəngimiz olacaq, təklif eləmək işte. Alo. Salam, hər vaxtınız xeyir. Nuray xanım, salam. Eşidirsiniz, buyurun. Mən illər öncə elə bir ki, iynə vurdurmuşam botoks iynəsi də. Səndə mənim miqrenim varmış, bu da elə bir ki, miqrenin qarşısını alır. Aha. İndi amma ağrılarım təzdən başlayıb. Hər il vurdururam, bir 7 ay, 8 ay çəkir. İndi mən televizor bilirəm ki, yəni bu ağrıları diyandırırmış. Bilmədən mən vurdurmuşam o gözəllik səbəbiylə. Bəli. Yəni bu davam eləyəcək belə. Yəni iynəni vurduracam, ağrılar dayanacaq. Vurdurmayacam, davam eləyəcək. Xanım, biz az əvvəl bu məsələ biraz toxunduq. Mimiki olaraq vurdurmusunuz, elə mi? Bəli, mimiki olaraq vurdurmusunuz. Ancaq bax, biz bugün efirdə nədən danışırıq? Birazdan keçəcəyik. Görürsünüzmü, lövhədə biz miqreni də qeyd eləmişik. Doktor kosmetoloq kimi yox, doktor kimi. Bildim, doktor kimi mən müraciət edəmək. Bəli, miqrenə lazım olan, bəli, birazdan danışacaq. Doktor, sualınız varsa ya da əlavəniz varsa, siz buyurun. Sizə kosmetoloq eləyib alınız inyeksiyonu, düzdürmü? Bəli, bəli. Başqa göstərişdən eləməyiblər? Xeyr, xeyr, eləməyiblər. Aydın, mən sizin sualınızı cavablandıraram. Çox
çok sağ. Teşekkür ederiz zenginiz için. Buyurun doktor. Teşekkür ederiz sualınız için. Hatta dolayısıyla bu sual inandırım sizi belki de minlerle insanda bu sual artık var. Bazı kosmetoloji sebeplerle olunan botoks injeksiyonları, yani kırışları aradan kaldırmak için bizim vuracağımız migren zamanı, vuracağımız nöqtələrindən bir neçəsi üst üste düşür. Daha doğru deysek üçsü düşür üst üste. Yani bura ve bura. Proceduro corrugator deyilən kaşları yığan ve kaşları kaldıran əzələlərlə 3 nöqtə. Təsəvvür edin, 39 nöqtəyə biz vururuq. 3 nöqtə. Onun 3 nöqtəsi üstə düşür deyə ağrıları azalır. Görün indi 39-una da düzgün vurulsa necə olar? Yani effekt həqiqətən o dözülməz migrenoz ağrıları olan insanlarda effekt çox fövqəladədir. Təbii ki, onun o vurulan müddət gözlənilməlidir və ondan sonra artıq migren üçün lazım olan protokola aid düzgün nöqtələrə vurulmalıdır və ondan sonra migren ağrılarını can qurtaracaq. Orada siyahıda digər problemlər var. Gəlin onlara bir nəzər yetirək. Uşaq serebral iflicindən hesab edək ki, biz müəyyən mənada danışdıq. Məlumat verdik. Çox maraqlı burada, mən ikincini... Bizim slaydlarımız devam edilsə, mən sizə göstərərəm orada. Buyurun. Təqdim edin, zəhmət olmasa. Növbəti slaydları verin. Görünürlər, dəyişək, zəhmət olmasa. Biz onun ətrafında danışacağıq və yeri gəlmişkən kimin sualları varsa, soruşma istədiyi varsa, buyursun. Baxın, əyri boyunluqdan söhbət gedir. Biz burada üçüncü olaraq qeyd eləmişik. Bax, bu kiçik, balaca uşaqda olan bir skematik əyri boyunluqdur. Əyri boyunluq böyüklərdə də olur, balacalarda da olur. Yəni, bu tersion distaniyanın yəni bir formasıdır, bu xəstəlik belə adlanır. Bu spastik əyri boyluqdur, görürsün mü bu uşağı? Yəni ortopedik deyil. Yox, bu ortopedik deyil. Bu spastik, bu əzələ spastikasıdır. Yığılır. Müəyyən qrup əzələlər var. O əzələlərdə bizim bilmədiyimiz səbəbdən beyində olan bəzi dəyişikliklər gedir. Və o distanik olur. Yəni, hesab edək ki, tutalım, iki tərəfdə də eyni əzələ var. Birində tonus daha yüksək olur. Düzdürmü? Biz o tonusu salmaq üçün başqa müalicə üsulu yoxdur. Yəni, botulina terapiyadan, botoks terapiyadan başqa burada müalicə üsulu yoxdur artıq. Yalnız o müalicə üsulu ilə biz bu uşaqları belə deyək və yaxud da böyük insanları həyata qatara bilirik. Və bu əyri boyunluğu müxtəlif formaları var. Bəzən həyat keyfiyyətini çox aşağı salan formalar var. Böyük insanlarda, inanın mənə, yəni tarsion distaniyanın, baxın, bax, belə forması var, arxaya əylən forması var. Bizə qabağa əylən, belə deyək, anterokollis, laterokollis, tortikollis, belə bütün bədənin qoşulduğu formaları var ki, bütün bədən əylir artıq. Bilirsinizmi? Bu insanlar illərlə bu xəstəliyin müalicəsi olduğunu bilmirlər. Bilirsinizmi? Xəbərsizdir. Xəbərsizdirlər. Yəni ki, təsəvvür edin, əyri boyun qalır və bəzi adamlar evdən eşiyə çıxmır. Bu bizim öz patientimizdir. Görün, botoks terapiyadan sonra nə böyük fərq görsənir. Yəni bu xanım qız intellekti saxlanmış bir uşaqdır. Təxminən nə qədər müddət keçib arasında? Bu iki günün arasında bir ay vaxt keçib. Artıq 14 gündən sonra effekti başlayır göstərməyə və 6 aya qədər effekt çəkir. Mən bir daha bunu qeyd eləmək istəyirəm. Söhbət fəqərə problemindən yetmir. Söhbət sümük əyilməsi ya da nə bilim, bunun ortopedik boyun əyriliyindən yetmir. Yox, boyunda artıq fəqərə problemində olmur. Skaliozu siz nəzərdə tutursunuz. Skalioz bəzən belə əyə bilir. Yəni artıq bu skaliozdur və ya tarsion distaniyadır. Hər hansı bir nevropatolog ona baxanda bilir artıq. Yəni və qeyd edim ki, tarsion distaniyası olan adamlarda hökmən sonra skalioz formalaşır. Yəni illərlə insanın boynu əyri qalır. Bəli. Sonra biz boynu yerinə gətirəndən sonra bəzən ağrılar yenə də saxlanılır. Pasientlər deyirlər ki, boynum düzəlibdir, amma ağrı saxlanılıb, doktor. Çünki fəqərlərdə degenerativ dəyişikliklər gedir. İllər boyunca belə qalıb bu adamın boynu. Görürsünüzmü? Yəni, İndi bu neçə yaşında insanlara bu bütün yaşlarda, yaşlılıqlarında ola bilər. Yəni bu artıq 2 yaşından, 2 yaşına qədər biz ümumiyyətlə botoks istifadə etmirik. Eləmirik. 2 yaşından sonra, lap 100 yaşa qədər də tarsion distaniya yarana bilər. 5 yaşında da olar, 20 yaşında da olar, 40 yaşında da olar, 50 yaşında da olar. Bunun fərqi yoxdur artıq. Olar mı siz bir niyə sualını verim? Niyə 2 yaşına qədər olmaz? Tədqiqatlar aparılmayıb. Etik nöqtəyi nəzərdən. Və hesab olunur ki, bəzi diaqnozları biz 2 yaşından sonra qoymağa başlayırıq artıq. Tutalım, 2 yaşına qədər uşaqlarda ən çox, belə deyək, biz uşaq serebral iflicində istifadə edirik, düzdürmü? Amma 2 yaşına qədər olan uşağa uşaq serebral iflici diaqnozu qoyulmur. Diaqnoz olmadığı üçün də müalicə də tətbiq olunmur. Aydın. Yaxşı, bu əyri boyunluğuna bağlı digərlərini göstərin, xahiş edirəm. Növbəti slaydları zəhmət olmasa. Söhbət hal-hazırda əyri boyunluqdan gedir. Növbəti slaydı, görürsünüz, bu növbəti xəstəmizdir. Keçək. Göstərəcək, indi hamısı barədə danışacaq. Uşaqlarda, böyüklərdə özünü göstərən əyri boyunluq problemi zamanı
botoksun bu problemi həll eləməsinə marifət edin. Burada artıq başqa bir problemdir. Əlin qolun yığılması. Biz danışdığımız bu əyri boyluluğudur. Əvvəlki. Otorsion distaniya bu tamamilə fərqli xəstəlikdir. Burada bəzən burada spastika deyil, əzələn tonusu dəyişkən artır. Amma bir sıra xəstəliklər var ki, əsasən də ən çox rast gəlinən Azərbaycanda insultdan sonrakı olan spastikadır. Gəlin belə deyək. Biz bu insultdan sonra olan bu yığılmalar barəsində, bunu hamısından danışaq, amma birazdan, reklamdan sonra. Olar mı? Bizə çay veriblər. Çay getir. Buyurun, siz çaydan o şöyleyin. Bir çox xəstəliklər var ki, insanlar həmin xəstəliklərə yoluxmaqdan çox qorxurlar və ətrafında da belə insanlar olarsa, hədsiz çəkinirlər və uzaq durmağa çalışırlar. Ancaq son dövrlər tip heç də belə olmadığını vurğuluyor. Məsələn, həmin sıraya biz vərəmə aid eləyə bilərik. Vərəmdə nəzər çəkən insanlar nə cəmiyyətdən qaçsınlar, nə də gizlətsinlər deyirlər. Həkimə müraciət etsinlər, çünki vərəm sağalır. Vərəm sağalır. Bunu bildirmək, bunu insanlara çatdırmaq, bu problemi yaşayan insanlardan çəkinməmək üçün belə çarxlar təqdim olunur. Təşəkkürlər. Və biz bayaq Hüseyn Sultanovla Azərbaycanda bayaqdan danışdığımız botoks üzrə, belə deyək, botoksla nevroloji problemlərin, əzələ yığılmasının, boyun yığılmasının, uşaq serebral iflicinin əli üzrə mütəxəssislə biz bu problemlərin necə aradan qaldırılmasına danışırıq. Amma, bu barədə söhbət Azərbaycanda hansı televiziya verilişində yetməyib olmuyor. Bildiyimə görə. Və bu arada tamaşaçılarımıza üzümüzü tutaraq bir daha vurgulayaq. Biz Hüseyin doktorla burada danışmağımızın, bu söhbəti, bu müzakirəni aparmağımızın bir məqsədi də odur ki, insanlar bilər-bilməzə kimlərəsə müraciət etməsinlər. Məsələn, botoks ilə məşğul olur deyə kosmetologlara gedib bu işləri gördürə bilməzsiniz. Yəni, bunu eləməyin, ən azından öz sağlamlığınız üçün bunu demək məqsədimizdir. Məsələn, bizə gələn zənglərdən də görürük ki, insanlar kosmetologlara müraciət edirlər. Doktor da bayaq vurguladı, ancaq olmaz bu sizin sağlamlığınız üçün. Əslində, kosmetologun İnsan səhhəti ilə oynaması bir cinayətdir. Bu dərəcə ciddi bir şeydir. Yəni, bu oyun deyil. İndi biz... Problem bilirsinizmi hələ haradadır? Hələ bəzi kosmetologlar əslində bu tibbi ixtisasdır. Dərə həkimləri gedib xüsusi kurslar getib kosmetologlar. Bizdə kosmetologiya ilə məşğul olan yüzlərlə saç ustaları var. Təbii. İnsanlar onlara müraciət edirlər. İndi bu iflicdən sonra... İflicdən sonra bərpa tərəfə gedir. Yığılma. Bəli, əgər sonra Biz əgər insultdan danışırıqsa, bu insultda sadəcə botoksdan biz məhdudlaşmırıq. İnsult bilirsiniz, insultdan sonra Azərbaycanda bəlkə də 10 minlərlə xəstə var ki, insultdan sonra iflici var. Əsasən də ən çox onların, belə deyək, bax, bu şəkili görürsünüzmü? Bu şəkilə baxın, ən çox rast gələn patterndir. Formalar. Bax, belə insan siz küçədə görürsünüz, yerin yanında ayağını çəkir və əlin belə tutur. Bir tərəfdə. Bu əl artıq təbii belə də ola bilər, burada müxtəlif belə də ola bilər. Belə də ola bilər. Sadəcə olaraq o beyində zədələnmənin, belə deyək, o fazalarından asılıdır. Bunu bərpa etmək mümkündür. Yəni, o iflic olmuş ətrafı yenidən iş görməyə, insana qulluq eləməyə, öyrətmək mümkündür. Yaşına asılı olmayaraq. Yaşına asılı olmayaraq. Hər şey ondan asılıdır. İnsult nə vaxt olubdur? Müddətin olması. İnsultdan ən mümbit vaxt, insultdan bir ay sonra müalicəni başlamaqdır. Məsələn, 10 il sonra gəlsə, 5 il sonra gəlsə... 10 il sonra gəlsə, bu əldə artıq kontraktor yaranıbdır. Bu əl artıq quruyubdur. Orada vətərlər o qədər quruyubdur ki, onu botoks açmayacaq. İlk illərdirsə, bir neçə ildirsə olubsa, bir ildir olub, iki ildir olub, orada yenə deyirəm, onu bir mənalı demək olmur. Onu qiymətləndirmək lazımdır. Biz o patentə baxırıq, onu əzəllərini yoxluyuruq, sonra qərar veririk. Bəzən bizim sözlərimizi patentlər... Efir vasitəsində bir mənalı başa düşür. Yəni, yenə deyirəm, hər kəs fərdi şəkildə, individual şəkildə qiymətləndirilməlidir. Ondan sonra biz o patientə deyə bilirik, sənin əlinə hansı doza gedir, buna nə qədər vaxt lazımdır, bundan sonra nə qədər masaj olunmalıdır, nə qədər bərpa olunmalıdır və s. və ilaxır. Yəni, bir mənalı olaraq,
Doktor gəlirlər, deyirlər. Doktor, siz demişdiniz ki, vuran kimi düzələcək. Belə deyil. Bu vururuq, biz ondan 15 gün sonra, biz onu 15 gün sonra başlayır təsir eləməyə. Nə qədər vuracağıq? Bəzən pasiyent gəlir, mən ona deyirəm, sizin əlinizə bu yaramayacaq. Bunu vurmaq mənasızdır. Yəni, bə siz demişdiniz düzələcək. Yenə deyirəm, üstündən 10 il keçibdirsə, bu əl quruyubdursa, buna olmayacaq. Amma yeni insultdursa, yeni spastikadırsa, insultdan vaxtından təzə vaxt keçibdirsə, yeni az vaxt keçibdirsə, onu təbii ki, bərpa etmək mümkündür. Yəni, biz o terapiyanı aparırıq. Doktor, burada mən barmaqları gördüm, belə yığılmış vəziyyətdə qalan. Bir nüansı xatırladım. İdmançılarda adətən vətər problemləri olur. Eyni mi problemdir mi, yoxsa fərqlidir? Yox, idmançılarda olan vətər problemi başqa problemdir. Bu, insultdan sonraki olan problemlərdir. Müxtəlif patternlər var, görürsünüz, müxtəlif yığılmalar var. Bu, əl belə yığılır, baş barmaq yuxarıdan olur, baş barmaq daxildən olur. Baş barmaq daxildən spastikası olan insanlar çox əziyyət çəkirlər. Bunu aça bilmir. Bu da çıxmış. Amma bu da sıxılmış vəziyyətdə daimi ağrı verir. Yəni, nəinki istifadə edə bilmir, həm də ağrısı olur əlavə olaraq. Görürsünüzmü? Yəni, bu xüsusi əzələlər seçilir, onlara inyeksiya vurulur. Sonra bu əli xüsusi gimnastika ilə biz, komanda ilə birlikdə fizioterapiya, gimnastika, ələki gimnastika, masaj, onların hamısı ilə birlikdə təbii ki, iynələn sonra, botoks terapiyadan sonra, edəndən sonra o əl başlayır bərpa olunmağa və müxtəlif patternlər mən vermişəm ki, müxtəlif formalarda insultdan sonra əyilmələr ola bilər. Yəni, bunların hamısı fərdi şəkildə qiymətləndirilir və ölçülür, biçilir, sonra o prosedur icra olunur. Görürsünüz, müxtəlif formalar var, bəli, müxtəlif patternlər. Yaxşı, indi ortada bir məsələ var ki, məsələn, deyək ki, kimsə gəldi yanınıza, siz botoksdan istifadə elədiniz, sözü gedən problemdən danışırıq. İnsultdan sonra əldə, qolda, hansısa oynaqda, çiyində ya da necəsə bir yığılmanın olması. Botoks vurduz, sonra yavaş-yavaş fizioterapiya və o nahiyyəni açdınız. Onun yenidən geriyə qayıtması, yenidən sıxılması, botoksun təsirinin ötməsi, problemin davam etməsi olar mı? Biz adətən proseduru icra edəndən sonra post-insultdan söhbət gedir. İnsult sonraki spastika vardırsa, biz o iynə prosedurunu icra edəndən sonra əzələ tonusu azalır və bu əllərin hərəkət imkanları artır. Yəni, biz onu sonra gimnastika təyin edirik, xüsusi hərəkətlər, xüsusi şinlər, xüsusi masaj, yəni individual şəkildə. Ondan sonra əlin hərəkət funksiyası bərpa olunandan sonra hətta bu tonus yenidən qayıtsa belə, bu əl öz funksiyasını saxlayır. Bir şeydən biz canımızı qurtardıq, kontraktur əmələ gəlmir, quruma əmələ gəlməyəcək. Sonra 6 aydan sonra, əgər ehtiyac olursa, biz o proseduru təzədən icra edirik. Yəni ki, əlin artıq, bu zaman artıq əlin hərəkət imkanları var. Sadəcə olaraq tonus artır, yenidən qayıdır. O, yenidən qayıtsa da əl artıq hərəkət edə bilir. Sadəcə olaraq daha çətinləşdirilmiş vəziyyətdə olur. Bunu biz proseduru yenidən icra edə bilirik. Yəni ki, biz bu vəziyyətdə qurmaqdansa, bu əl artıq öz hərəkət funksiyasını saxlaya bilir. O insanlar çay içə bilirlər, o insanlar əlini istifadə edə bilir. Və ən çox rast gəlinə bilirsiniz, nə problem nədir? İnsultun ən çox rast gəlinən forması sol orta beyin arteriyasında olur insult və bu sağ tərəfi zədələyir. Ən çox rast gəlinən insult sağ tərəfin zədələnməsidir. Sağ tərəfdə əksən insanlar da sağ əlli olduğu üçün sağ tərəfin iflic olması tamam funksional vəziyyətdən məhrum edir bu insanları. Yəni, insanlar öyrəşin hər şeyi sağ əlli eləsin, hə, bu da sağ əlli işləmir, sağ tərəf işləmir və çox narahat edilmiş. Ən pis olur ki, o insanlar hamam mədəniyyəti o insanlarda artıq bozulmuş olur. Yəni, hamama getdiyi zaman və yaxud da ayaq yoluna getdiyi zaman bu özlərinə xidmət edə bilmirlər. Bunu bərpa eləmək bizim ən birinci məqsədimizdir. Aydın. Doktor, bir də bu insultdan sonra üzdə, çənədə, belə yığılmanın olması. Məsələn, mən bir yaxın dostum var idi. Adam əsəbləşib bir şəxsi probleminə görə bir anlıq axşam vaxtında başladı üzü yığılmağa. Növbəti slaydınızı zəhmət olsun. Bax, siz bunu mu deyirsiniz? Oxşardı mı? Oxşardı. Amma mən dediyim daha çoxdur. İndi biz onu video materialda görsək daha aydın olacaq sizin üçün. Bu hemifasial spazmdır. Bir tərəf, üzün bir tərəf əzəllərində miyoklonik yığılmalar var. Yəni, üz yığılır belə. Özündən asılı deyil. Bu, istədiyi zaman onu saxlaya bilmir. Həyəcanlandığı zaman daha da artıq olur. Yox, bir də digəri var ki, məsələn, daimi olaraq çənə bir tərəfə əyilir. Daimi əyilib belə qalmağı, baxın bu xanıma.
Bak, bu hemifasial spazmdır. Bir de olur üst sinirini iflic ot eğilir belə qalır. Aha. Değişmir. Aha. O başka şeydir. Bu spazmdır, bu gıcıklanmadır. O iflicdir. Onların hansında sizin üsullarınızda istifadə olunur? Hemifasial spazmda, bəli. Baxın. Bu ama belə baxanda ilk baxışda tikə benziyor. Bu çok yüngül vəziyyətdə olan xanımdır. İnanın mənə, bunun daha ağır formaları var. Üzün əyilməsi daha qabarıq olur. Və yaxud da nadir hallarda bizim hal-hazırda bir pasiyentimiz var. Biz ona sabah botoks terapiya icra edəcəyik. Onun hər iki tərəfindədir. Artıq boğaz əzələləri qarışıbdır məsələyə. Artıq bak bütün izi belə yığılır. Bu adam daimi üzünü belə saxlamaq məcburiyyətindədir. Bağlayır, əlləri ilə tutur. Amma özündən asılı deyil. Platisma deyilən əzələ var. Boğazın səth əzələsi. O da yığılır, üzü də yığılır, gözləri də yığılır. Yəni bu kompleks şəkildə. Onlar üçün çox inan mənə həyat keyfiyyətini çox aşağı salan bir şeydir. Bir anda düşünün də özünüzü onun yerinə qoyun, görün nə əziyyət çəkirsiniz. Bu belə bir ciddi problem. Bir izləyicimiz telefon xəttindən amma adını demək istəmir. Deyir anonim qalsın, qalsın. Eşidək. Alo. Bəli. Salam, hər vaxtınız xeyir olsun xanım. Əleykümə salam. Buyurun, eşidirik sizi. Salam əleyküm bir də, hər vaxtınız xeyir olsun. Doktor, məndə 5 ildir, naçit, mənə demişlər ki, məndə çıxdı. Sonra axır iki həkimlər mənə dedilər ki, gimi spazm lisa, üzüm. Hə, bu belə bir həkim idi ki, mənə dedi ki, sizin malcəviz yoxdur, bu ancaq botoksdırdır. Mən də getdim bir kosmetoloqun yanına, o mənə botoks elədi, az çəkməyəcəm heç kimin. Hə, çəkməyəcəm, hə, mən həkimdən soruşdum ki, siz eləyirsiniz, dedi, xeyr, mən eləmirəm, gedin, bəs həkim kosmetoloqun yanına. Getdim, mən elədim, birinci botoks məndə yaxşı alındı, bir 3 ay mənim üz atlamam dayandı, tam elə bilmir, heç nə yox idi. Arada 2 dəfə korreksiya elədi, sonra ikinci botoksun vaxtı gələndə, oca başladı üzüm geri atlanmağa. Mən getdim, elədim, ondan sonra mənim üzüm əyildi sağ tərəfə, atlanmaq sol tərəfdədir. Məndə başlandı, ağız getdi sağ tərəfə, göz qapağım düşdü, qaşım düşdü aşağı, ağzım da boşumda bildirdi nətər oldu. Çox pis vəziyyətə düşdü, mən heç evdən bayra çıxmırdım. Düzdür, getdim həkimin yanına, nəysə həkim dedi ki, görünür siz yatmışsınız botoksdan sonra, deyilə botoksdan sonra yatmaq olmaz. Bir 3-4 saat gərək oturaq vəziyyətdə qalasınız. O nəsə demişdi, mən elə də oldum. Düzdür, o həkimə də mən heç nə deyə bilmərəm, heç bir pretensiya privilegiyası eləyə bilmərəm mən ona. İndi o, bu, bax, belə qalmışam belə, üzüm bir tərəfi, sol tərəfdən elə vaxt olur ki, boynumun damarları da dartılır. Məndə əvvəldən gözümün qapağı idi, sonra malcə elədim, gözüm oldu. Malcə aldıqca azalmaqdan məndə lap çoxaldı. Bir tərəfim tamamilə də demək olar ki, belə pis vəziyyətdədir. 5 ildir gün açıqısı ilə gəzdirəm, o açılır gözümü demək olar ki, kör eləyib belə. Sualınız var mı, doktor? Məsələ, prosedur nə vaxt icra eləyiblər sizə? Nə qədər zaman keçib, xanım? Prosedur 1 il keçib, burcu mən eləmişəm. Axırıncı, ikincisini 1 il keçib, burcu. Aslında burada 1 il oldu məndə. 1 il keçib, amma üzünüz yenə əyri qalıb? Yox, əyriliyi burcu tamamilə belə keçib, formaya düşüb. Amma ki, bu şey dayanmayıb da, bildiniz mi? Yaxşı, xanım, narahat olmayın. Bu vəziyyətdən çıxış yolu var. Mən indi sizin sualınızı cavablandıraram. Sualınız üçün təşəkkür edirəm. Sağ olun ki, özünüzdə ürək tapdınız bunu, zəhv vurdunuz, bizə bunu bildirdiniz. Və təşəkkür edirəm. Təşəkkür edirik xanım, cavablandıraq üçün. İstəsiniz efirdən sonra da doktorun nömrələrini götürüb əlavə saxlaya bilərsiniz. Məsələ budadır ki, bilirsinizmi, qeyri-ixtisas mütəxəssisləri, yəni mürəkkəb prosedurları icra etməkdə necə risk edirlər, mən onu bilmirəm. Yəni, ən çox rast gəldiyimiz problemdir. Bax, yadınızdadır, mən sizə dedim, dozanın seçilməsi çox çətindir. Bəzən biz bir tərəf üzü dartılanda da, digər tərəfə də kiçik dozalarda lazım olan nöqtələrə vururuq ki, üzdə olan o simmetriya pozulmasın. Hətta ideal etdiyimiz zaman bəzən o simmetriya pozula bilir. Hətta ideal etdiyimiz zaman ki, biz onu ideal bilirik. Yəni, ən düzgün hesablamaları aparmışıq. Artıq birinci dəfə deyil bu prosedur icra edirik. Eyni patsiyentdə üçüncü, dördüncü prosedurdur. Bəzən bunda belə yenə yan təsirlər ola bilir. Gözün sallanması və yaxud da üzün dartılması və yaxud da qaşın sallanması. Bu yan təsirlər artıq. Səhv nöqtələr icra olunmaq deməkdir. Yəni, bu bəzi yan təsirlər vardır ki, onlar olmamalıdır. Onlar tamamilə istisna olunmalıdır. Gəlin belə eləyək. Bu bizə Zəmran xanım bir balaca mən hiss elədim emosional olaraq bir balaca həyəcanlıdır ki, övrəkdir.
Bir özünüzə bir çay süzün, bir balca rahat, bir balca fikriniz dağılsın, biz də reklama çıxacağıq. Reklamdan sonra Hüseyin Sultanov sizə bunu cavablandıracaq. Buna nə yaxşı, necə qurtulmaq olar? Mən sizə inandırıram, o, sizin sualınızın cavabı var və bu məsələ həll olunasınız. Deyəcək hamısını. Və yeri gəlmişkən, bugün həkimimiz bilmək istəyənlər üçün Milano Hospitalın təşrif buyurub studiyamıza. Milano Hospital hardadır? Nərmanovda Şəkil restoranının yanında və birbaşı üstə bilərsiniz. Əhməd Rəcəbli 21 ünvanda yerləşir. Ekranda telefonlar da var. Biz haqqında danışdığımız mövzu barəsində yenə danışacağıq. Yenə müzakirəmiz olacaq. Qısa bir reklamdan sonra verilişin sonuna qədər. Diqqət. Bugün müzakirə etdiyimiz məsələlər həm uşaqlara aiddir, həm gənclərə aiddir, həm orta yaşlıya, həm yaşlıya aiddir və heç kim həyatında bu danışdığımız hadisələrdən sığortalanmayıb. Heç kim onun nə vaxtsa insult olacağını ya da olmayacağını deyə bilməz. Bu qeyri-mümkün bir şeydir, eləmi? Və proqramımızın əvvəlindən bu yana biz botoksdan danışırıq. Kosmetologiyada istifadə olunan nüanslardan deyil də, tibbdə necə istifadə olunur və hansı xəstəklərin müalicəsində insanlara doktor necə kömək edir və Hüseyin doktor birbaşa olaraq həmin işin bilənidir, mütəxəssisidir. Belə deyək, adətən bu işdə gəldi-gedər insanlar da məşğul olurlar. Biz bayaqdan bəri zənglərimizdə də eşidirik ki, kosmetologlara da məcbur olub gedən insanlar var. Əslində, bir yandan mən ardası belə deyək, şəxsi fikrimdir ki, insanları da qınamaq istəyirəm. Çünki mən şəxsən vaxtı ilə öz problemimi araşdırdı, mənə dedilər ki, Azərbaycanda onun həlli yoxdur. Ancaq bax, bugün məqsədimiz odur ki, vətəndaşlarımıza deyək ki, Azərbaycanda onun həlli və mütəxəssisi var. Yəni, kimə gəldi müraciət eləməyin. Və biz danışdıq, uşaq serebral ifricində tətbiq eləmək mümkündür, sadəcə burada yaş önəmlidir. Eləmi, doktor? Bəli. 13-15 yaşa qədər maksimum müraciət etmək önəmlidir. Bu növlərindən söhbət gedir. Hemifasiyas bazımla danışdıq, bayaq hətta görüntülərini də göstərdik ki, o nə deməkdir. Yəni, izahını verdik. Əyri boyunluluğu göstərdik, insanlar var ki, ömrü boyu yaşayırlar, ancaq bilmirlər ki, həlli var. Eyni zamanda İnsultdan sonra yaşadığımız spastikalar, doktor onun variantlarını göstərdi, bir neçə formada ola bilər və burada əzələnin canlı qalması, qidalanması önəmlidir. Eləmi, doktor? Bu da migren. Migrendən çoxlu sayda insanlar əziyyət çəkir və təkcə Azərbaycanda deyil də, dünyada çoxdur migrendən əziyyət çəkən insanlar ki, botoksla onun həlli var və tarsion distaniya dedik. Doktor bu barədə də məlumat verdi bütün tamaşaçılarımıza ki, əslində bu xəstəliklərin müəyyən formalarında insanlara kömək etmək mümkündür. İnanın, bu siyahı bitmir bundan da. Yəni ən önəmlilərini yazdıq sadəcə burada. Bir xəstəlik var, neyrogen sidik kisəsi. Yəni, bəzən keçən efirimizə deyil. Hətta burada da. Bəli, neyrogen sidik kisəsi botoksda çox gözəl korreksiya olunur, bəzən bir il kifayət edir. Sonra əllərin içinin, qolların altının tərləməsi. Bəli. Yəni, bu da nevroloji problemdir. Xayiş edirəm, buna diqqət edirəsiniz. Vegetasiya sistemi olan insanlara, bəzən bəzi insanlara, əsasən də məmurlarda, çox böyük diskomfort yaradır. Əlin içi daimi tərli olur və o insanlar daimi görüşmək məcburiyyətindədirlər. Və görüşə utanırlar, çəkinirlər. Əllərin üstünə silib görüşürlər. Daimi əlin içi yay-qış tərli olur. Hətta birini də mən deyim, doktor, əlin içinin tərləməsi ilə bağlı bizim bir əməkdaşımız var idi, belə deyək, hava yollarına üzrə təhsil almışdı və deyir, hətta sırf əlimin içinin tərləməsinə görə mənə pilot vermədilər. Yəni, bax, çox önəmlidir bu məsələ. Deyir, neçə dəfə imtihan verdim, neçə dəfə nevroloji imtihanlardan keçdim, alınmadı məndə, çünki əlimin içi tərləyirdi. Deməli, həlli var imiş. Bəli, var. Və adətən bir dəfə bir prosedur icra edəndən sonra bəzən bir il bu problem oldu. Mən özür istəyirəm, bu haqqında danışdığımız üsullardan elə bir insan varmı ki, deyirsiniz ki, məsələn, o adama bunu etmək olmaz? Burada olmaz bir dənə hamilə qadınlardır. Olmaz yalnız hamilə qadınlardır. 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 Adətən o vurulan iğnə, o preparat, 2 saatdən sonra artıq orqanizmdə olmur. O 2 saat ərzində öz təsirini göstərir və orqanizmdən xaric olunur, parçalanır. Orqanizm onun mübarizə aparır və o dərman xaric olunur. O 2 saatdən sonra o göstərdiyi effekt 14 gün ərzində formalaşır və 14 gündən sonra biz effekt əldə edirik. Yəni, o nöqtəyin əzindən tamamilə zərərsiz bir preparatdır. Yan təsirlər, problemlər onda irəli gəlir ki, biz lazım olmayan yerə vururuq. Yəni, əgər bunu qeyri-profesional adamı izah edəyəsə? Qeyri-profesional adam, bəli. Zalim, kosmetolog götürür migren zamanı. Deyir ki, mən, bilirsiniz, absurd şeyləri eşidirəm mən pasiyentdən. Başımın hansı tərəfi ağrıyır, hə bu tərəf, əgər o 3-4 dəfə vurum, belə qeyri-profesional. Bu olarsa yan təsirləri olur. Və onda təbii ki, problemlər yaranır.
Problemler yananır ve biz o proseduru icra edə bilmirik. Çünkü gözləməli üstündən 3 ay 4 ay keçməlidir ki biz yenidən o proseduru icra edək. Bayağı bir sual vermişdik biz interaktivdə. İzləyicilərdən soruşduq ki, əgər bir qadın ana olmağa hazırlaşırsa və həmin dövrdə onda qan azlığı problemi varsa, uşağında serebral iflic olarmı sizcə? 22% deyir ki, ya qardaş, ola bilər. 56% deyir ki, olmaz. Qanlar da deyir ki, biz nə bilək? Hüseyin Sultanov cavablandırsın. Vaxtınız varsa iki kəlmə bu haqda deyim. Buyurun. Uşaq serebral iflicinin müalicəsindən əlavə də onun yaranmasının qarşısını almaq lazımdır. Çünki bu çox vacib, aktual bir mövzudur. Azərbaycanda 50 mindən artıq uşaq serebral iflici olan 15 yaşa qədər ciddi rəqəmdir. Çox böyük rəqəmdir. Qan azlığı, antifosfolipid sindrom ki, qanın qatılaşmasına gətirib çıxarır. Sonra bətin daxili infeksiyalar, uzun müddətli stres, çətin doğuş, düzgün icra olunmayan keysəriyyə əməliyyatları. Bunlar hamısı uşaq serebral iflici yarada biləcək bəli xəstəliklərdir. Mən buradan tuturam valideynlərə, insanlara üzümü tuturam, yeni ailə quran ailələrə üzümü tuturam. Hamilə qalmamışdan öncə, uşağı planlaşdırdığınız dövrdə müayinələrdən keçin. Hamilə qalandan sonra gedib ay həkimində bu var, o var, o var elən etməyin. Əgər özünüzə yazdığınız məsələlər gəlsin. Varsa, bəli. Bayaq dediyiniz məsələlər varsa, bəli. Tərəflərdə. Sadaladığım şeylər var. Bunların hamısı müalicə olunan proses. Hamilə qadın birinci doğuşdan sonra ən azı 2 il dövr gözləməlidir. O 2 il ərzində düzgün qidalanmalıdır, düzgün terapiya olunmalıdır, düzgün yoxlanılmalıdır, orqanizm tam bərpa olunmalıdır. Sonra yenidən ana olmaq üçün yəni sağlam orqanizm deyirsə, sağlam bəli. Övlad verə bilər valideynlərə. Bizdə belə olur. Gəlini hamilə qalıb, kimin yanına aparaq? Aparaq ginekoloq. Ginekoloq tapır ki, tutalım, orada antifosfolipid sindrom var. Və buna daimi aspirin içməlidir. Aspirindən də uşaq düşür. Neynəsin? Yəni, bəzən ginekoloqlar da başa düşmək lazımdır. Onların əlinə sağlam qadın verin, orada sizə sağlam uşaq versinlər. Bilirsinizmi? Biz tam yorğun vəziyyətdə qadın hamilə qalıb, bir ildən sonra bir dənə də uşaq anada dünyaya. Təbii ki, onun xəstə olunma ehtimalı daha çoxdur. Yəni bu bayaq dediyimiz əslində interaktivdə olan sualların cavabı deyil, bəli idi. Biz bəli, bəli. Biz bunu deyirik amma bizi eşidən yoxdur axı. Xahiş edirəm yeni ailə qulan cavablardan. Və yaxud da ikinci uşağa, üçüncü uşağa hazırlaşan ailələrdən. Tam xanım qadın müayinədən keçməlidir. Bütün xəstəliklər istisna olunmalıdır, sonra hamilə qalmalıdır. Təsadüfi hamiləlik bu 19-cu əsrə, 18-ci əsrə aid bir şeydir. Yəni bu olmamalıdır belə şeylər. Və siz dünyaya sağlam uşaq gətirmə ehtimalını daha da çox edirsiniz. Bayaqdan bizə zəng vururlar və bu botoks vasitəsilə bu problemin həllinə danışırlar və bir daha ünvan mən səsləndirmək istəyirəm. Birbaşa üz tutmaq üçün buradan istifadə edə bilərsiniz. Əhməd Rəcəbli küçəsində 21. Şəkil restoranının yanındadır, Nərmanovda, məşhur bir yerdə. Üz tuta bilərsiniz və orada Milano Hospitalda Hüseyin Sultanov bax, bütün bu problemlər barəsində sizi dinləyə bilər, eşidə bilər və bu problemi həll edə bilər. Və Azərbaycanda bu sahə üzrə ixtisaslaşan, sertifikatı olan yeganə mütəxəssisdən söhbət gedir ki, hansı ki illərlə insanlar bu problemlərlə yaşayırlar, onların övladları yaşayır, ailələrində kimsə yaşayır, qom qardaşı yaşayır Özləri və bunun yaşayır. Həlli barəsində xəbərsizdirlər. Günahlandırmırıq, qınamırıq, heç kimin hər şeydən xəbər olmaq məcburiyyəti yoxdur. Bir izləyicimiz son olaraq eşidəcəyik. Buyurun. Alo, Diləfruz xanım. Bəli. Salam, hər vaxtınız xeyir. Eşidirik salam, hər vaxtınız xeyir. Buyurun xanım. Həkimizi də salamlayıram. Mən də sizi salamlayıram, təşəkkür edirəm. Mən 7 ay bundan, mənim 70 yaşım var. Allah ömür versin. Çox sağ olun, siz də. 7 ay bundan qabaq mən insult keçirdim. Sağ tərəfdə. İndi məndə müalicə olubdur, 2 kurs müalicə götürmüşəm. Mənim ayağımda ağırlaşma var. Elə bil ki, ayağımda nəsə ağırdı da, sağ qılçamda. Bir də əl barmaqlarım keydi. O keyləşmə məndə bütün əlimdə idi, indi barmaqlarımda qalıbdı. Bir barmağımda daha çoxdur. Bir də mən əsa ilə gəzirəm də, yəni ayağımı belə düz həmişəki kimi ata bilmirəm. Elə bir ki, ağırlıq var ayağımda. Mən indi ona neyə bilərəm? Təşəkkür edirik sualınız üçün. Buyurun, doktor. Əlinizdə bəs spastika varmı? Əlinizdə hələ ki məhdudiyyət varmı? Hərəkət var, iş görürəm, hər şey özüm eləyirəm. Ayağımda da hərəkət var. Yəni də damarlarım zadım yığılmayıbdır da, belə
Bir tane odur ki ağırlık var ayağımda, bir de parmaklarında keyleşme kalıptı. Dilar Rus Hanım. Aha, bəli. Bu hansı tərəfdədir? Sağ ya sol? Sağ. Sağ tərəfdə. Hanım dedi, sağdadır. Teşekkür ederim. Teşekkür ederim. Dilar Rus Hanım, sizin teşekkür ettiğiniz sualınız için. Aha, çok sağ olun. Deməli, Dilruz xanımın edəcəyi ən vacib şey ikinci insultun olma ehtimalını azaltmaq. Yəni, insultda bizim ən qorxduğumuz şey nədir? Biz indi bərpadan danışırıq ki, əli bərpa edəcəyi, ayağı bərpa edəcəyi. Amma burada ən vacib məqamı biz qeyd etmək lazımdır ki, insanlarda insult olandan sonra insult riskləri saxlanılır axı. Yəni, insult nədən yaranır? İnsultun yaranma riskləri var. Yəni, şəkərli diabet, yüksək arterial təzyiq, pis vərdişlər, düzgün qidalanmama, yüksək xolesterinemiya, yəni dislipidemiya, müxtəlif lipidlərin pozulması. Bax, bu faktorlar bəzən saxlanılır. Doktor. Onları aradan qaldırıb daimi müalicə almalıdır. Doktor, mən sizdən bir şey xahiş edim. Dilafruz xanımdan əgər məsələ ilə bağlı açıqlamanız daha genişdirsə, efirdən sonra əlaqə saxlaya bilərsinizmi? Xahiş edirik xüsusən. Və sizə təşəkkür edirik. Doktor, bu barədə tamaşaçılarımızı, xalqımızı məlumatlandırdığınız üçün. Adətən belə olur. Saat yarım belə baxanda böyük zaman kəsidi, amma verişə başlayırsan və maraqlı müsahib olanda insan qarşısında uçur gedir vaxt. Təşəkkür edirik. Sağ olun, Hüseyin Sultanov, Milano Hospitalda. Görüşərik, özünüzü qoruyun. Yaşamaq gözəldir. Bütün problemlərə rəğmən, hələlik, sağ-salamat.